tanınmış müğənni İbrahim Borçalı sosial şəbəkə hesabında video paylaşıb. İcaz xəbər verir ki, videoda ifaçının faciəvi şəkildə ölən oğlu Rəhim yer alıb. Görüntülər izləyicilər tərəfindən ürək ağrısı ilə qarşılanıb. Bugün həm də Rəhimin doğum günüdür. İbrahim Borçalı Rəhimin fotosunu paylaşaraq, "Oğlum, bugün 17 avqustda 21 yaşım tamam oldu, 22 ə keçdin. Amma yoxsan sənsiz qeyd edəcəm" sözlərini qeyd edib. Qeyd edək ki, Rəhim Gürcüstanda dostu ilə birlikdə ağır qəzada dünyasını dəyişib.